Dəyərli izləyicilərim, hər vaxtınız xeyir. Bu gün sizinlə qəlyanaltılıq bir rulet hazırlayırıq. Bunun üçün bizə ispanaq, yumurta, bitki yağı, qabartma tozu, un, içliyi üçün toyuq, sinə əti, pendir və mayonez lazımdır. Əvvəlcədən ispanağı yaxşıca təmizləyib biyub qaynar su ilə yaxalayırıq. Daha sonra qabımıza yerləşdirib üzərinə 100 ml İsti qaynar su əlavə edib yaxşıca çalırıq. Çalandan sonra üzərinə ölçüdə verilən bitki yağını əlavə eləyirik, onu da yaxşıca qarışdırırıq. Digər qabda yumurtanın ağını sarısından ayırıb üzərinə duz əlavə eləyərək bərk köpük alınana qədər çırpırıq. Bundan sonra bir-bir sarların da əlavə edib çırpırıq. Nəticədə Məxşi bərk bir köpüy alınır, biskvitin köpüyü kimi. Və indi bura əvvəlcədən hazırladığımız ispanaq qarışığını əlavə edirik. Ispanaqla yağın qarışığı. Tam qarışana qədər qarışdırırıq. Tam qarışana qədər mikserlə qarışdırırıq. İndi əvvəl çətdən ələdiyimiz unun üzərinə qabartma tozunu əlavə edib qarışdıraq və 2-3 hissə yavaş-yavaş əlavə edib xəmirimizi mikserlə qarışdıraq. Uzun müddət qarışdırmağa ehtiyac yoxdur. Əsas odur ki, un tamamilə bu qarışıqla qarışsın və topalar qalmasın. Bu arada sobanı 180 dərəcəyə ayarlayırıq. Soba tavasına yağlı kağız salıb Hazırladığımız xəmiri bura boşaldırıq. Xəmiri sobaya göndərək və 10-15 dəqiqə vaxt lazımdır ki, bu xəmir bişsin. Sobalar müxtəlifdir. Siz öz sobanıza baxın. Hazır xəmirimizi çıxardıq. Ya nəm dəsmala, ya sobatavasının elə kağızına büküb 10-15 dəqiqə soyumağa buraxırıq. Burada əvvəlcədən hazırladığımız toyuq sinə ətini ya ət maşını ilə keçirdiririk, ya da çox xırda doğrayıb üzərinə çəkilmiş, rəndədə çəkilmiş pendiri, lazımdısa duzu istəyə təzövqünüzə görə və 2-3 xörə qaşığı mayonez əlavə edib qarışdırırıq. Burada mayonez əlavə eləməkdən çəkinmirik, çünki sinəti bilirsiniz, quru olur. Onu həm yumşaltmağa, həm də tam verməyə ehtiyacımız var və ona görə mayonezdən istifadə edirik. İçliyi xəmirin üzərinə yayıb onu yavaş-yavaş yumurlayırıq. Qıraqlardan bir az acıq bir barmaq boş yer buraxın ki, yumurlayan vaxt içlik bayıra daşmasın. Üzərindən krempenderiniz varsa, krempenderlə, yoxdursa mayonezdə nazik zıx çəkib və krempender olsa çox gözəl olar. Bu cürə üstündən çiçəklər də sıxa bilərsiz krem torbası ilə. Siz də hazırlanın, huşucanlıqlıq, ruzü bərəkətiniz bol, canlı, sağlam olsun. Özünüzdən, ailənizdən məqayət olun. Sağ olun, sağlam qalın. Gələn videolarda görüşənə qədər, xuda hafis.